Salam, əziz və dəyərli tamaşaçılarımız, xoş gördük hər birinizi. Qarşıdan bahar ətirli Novruz bayramı gəlir. Sizin hər birinizi bu gözəl Novruz bayramı münasibəti ilə səmimi qəlbdən təbrik edirik. Novruz həyatınıza yeni, gözəl günlər və illər bəxş etsin. Bayram həftəsi olduğu üçün biz də mövzumuzu bayramla əlaqədar olaraq qurmuşuq. Bugün Novruz bayramında olan adətlərdən danışacağıq. Bildiklerimizi tekrarlayacağız, bilmediklerimizi ise folklorşunas Ateş Ahmetli'den öğreneceğiz. Hoş geldiniz Tahir Ateş Müellim. Yeni gelmişken sizin de Novruz bayramınızı tebrik ederim. Çok sağ olun, çok sağ olun. Ben de tebrik ederim sizi, sizleri, sizin televizyonu, o cümleden halkımızı tebrik ederim. Bu güzel gün münasibetiyle. Tabii ki bu bayram çok mühteşemdir. Niye göre ki en azı bir ay devam eder. Bu çarşambeler de dahil, Novruz'a kadar görününe kadar bizim güzel bayram ovqatı yaşadan günlerimiz var. Ona göre de çok hem uzun bir dövrə əhatə edir, hem de tərkibi de çok genişdir. Ona göre de bu bir kompleks bayram olarak həmişə öyrənilir. İlk olarak böyle bir sual ünvanlamaq istəyirəm sizə. Biz neye göre Novruz bayramını məhz Novruz adı altında tanıyırıq? Bunun yəqin ki bir açıklaması var. Şübhəsiz Novruz adı altında bu bayramın bizim yani bildiğimiz yazılı mənbələrdən. Çünkü bilirik ki Novruz ənənəsi şifahi şekilde daşınıb. Minillər xalqın, hətta qədim bilirik ki Şumer mədəniyyətindən. Əgər biz Türklərin babası hesab etsək Şumerləri, hərçəndə ki bir çox dünya xalqları Şumerləri öz babaları hesab edir. Buna ortaq çıxan xalqlar da var. Amma qədim Şumer dastanlarında Türk kəlmələri daha çoxdur. Türklərə ait orada qalıntılar daha qabarıq şəkildə özünü göstərdiyinə görə bunu biz Türklərin əzadları kimi qəbul edirik, belə düşünürük. Və o cümlədən tədqiqatçılar bu şəkildə yəni bu məsələni işıqlandırır. Və 5000 il bundan öncə Şumer mədəniyyətində təbiətin ölüb dirilməsi, halı kimi yaşanan belə bir bax bu yazın gəlişində insanlar elə bilirlər ki, qışda təbiət ölürdü, əski düşüncədə Şumer mədəniyyətində. Onlar yazın gəlişini isə təbiətin yenidən dirilməsi, canlanması kimi törənlər keçirərdilər. Yeni günün, yeni ilin başlanğıcı kimidir. Bəli, əlbəttə ki, yazın gəlişi eyni zamanda həyatın oyanmasıdır, ölmüş təbiətin yenidən dirilməsidir. Və bu adətlər, ümumiyyətlə, tapınaqda o kahinlər, belə deyək də, o Şumer dövründə olan insanların o toparlandığı cəmiyyətlər, onların başında dayanan kahinlər tapınaqda, yəni o bayram keçiriləndə, yəni onun final, yəni belə deyək də, hissəsində bitki və heyvan qurbanları verərdilər. Bu həm qurban vermə haqqı bilirsiniz də, köhnə elin yola salınması, o qışı sanki yola salır, indi də var bu adətlər, biz bu məsələyə toxunacağıq. O kösa payı vəsait məsələlər var burada da. Yəni bu pay verilməsi, təbiətə pay verilməsi, bitki və heyvan qurbanları verilməsi, məhz təbiətin ölüb yenidən dirilməsi və insanların o yeni gələn yaz fəslinə, yeni ilə insanların sanki itkisiz, fəsadsız getməsi, daxil olması vəsait məsələlər kimi, bax bunlar hamısı qədim mədəniyyətdə bunun izləri var. Sonraki dövrdə bilirik ki, mən niyə Şumerdən başladım? Çünki bayram çox dörd böyük mərhələdən keçib, əsas etibarilə Şumer mədəniyyətindən, Zərdüştülük dövründən, məsələn sonra Xristianlıq və İslam mədəniyyəti bilirik bu mərhələləri. Bax, Zərdüştülükdə bu bayramın, məsələn, təbiətin bax, bugün bizə nemət kimi bəxş etdiyi, taxılı, Allah Taalanın bizə verdiyi alternativsiz bu qida mənbəyini, deməli, Zərdüştülük dövründə oturaq əkinçiliyə keçməyin bir nümunəsi kimi götürürük. Həmən dövrdə bilirik ki, türklər, qədim türklər köçəbə olublar, qonar köçər deyirlər. Bunlar bir yerdən başqa şey köçlər ediblər, dəyişiblər, yer dəyişmələr, maldarlıq təsərrüfatı daha çox onların belə at üstü bir mədəniyyət, atın üzərində yaradıblar mədəniyyətlərini, gəzərgi olublar. Amma sonra oturaq dövrü, yəni Zərdüştülük dövründə oturaq əkinçiliyə keçməyimiz və s. məsələlər bu həmən dövrlə bağlıdır. Bəzi insanlar bunun Zərdüşt dövrü ilə müəyyən məsələlərin əlaqəsi olmasında biraz ehtiyat davranırlar, amma heç burada qəribə bir şey yoxdur. Zərdüştülük dövrünün də bu bayramın üzərinə gətirdiyi müəyyən yeniliklər var, elementlər var və onlardan biri də bax bu oturaq əkinçiliyə keçməyimiz və yaxud 7 say sisteminin mövcud olması. Bilirik ki 7 say müqəddəs rəqəm ki, bu gün bayram süfrələrimizdə o 7 S rəqəmi ilə nemətlərin orada. Bəs axı bunun izahı var, hardan gəldi bu? Zərdüştülük dövründə məsələn 7 bayram mövcud idi. Bu bayramların da ən möhtəşəmi
keçirilən, bax bu əczad bayramı idi. Orada Novruz şəklində deyil, əczad bayramı şəklində. Çünki qədim Turanlılar Zərdüştlük dövründə Turan mədəniyyətinin bilirik ki yüksəliş bir dövrü idi. Bu dövr Baykaldan üzübəri, Altaydan insanların bu yer dəyişmələri və s. bilirik ki Zərdüşt də öz bu yeni ideyalarına görə öz vətənindən qovulmuş. Sonralar Fars hökmdarı Daran atası onu himayə etmişdir. Sonra bu mədəniyyət Farslara keçmişdir. Bax bunun yolu budur. Bu həmin ənənənin sonra Farslara keçməsi, Perfiyada mövcud olması Daranın dövründən başlayaraq yəni baş verir. Ora qədər bu mədəniyyət Altay ərazisində, Baykal gölü ətrafında və s. məsələlərdə bunun yaz bayramı kimi, qədim əczad bayramı kimi qeyd olunması ilə bağlı Zərdüştün bir təlimi var idi. Və bu təlimdə od ön plana keçirildi. Bilirik ki, bu oda istihaş məsələləri daima bizə problem yaradır. Hətta bizim mühafizəkar dindarlarımız bunu belə bir qəribə şəkildə də bizə irad tuturlar. Məcus, yəcus bayramı kimi, yəni siz od bütbərəs bayramı kimi bunu qeyd edirsiniz. Hətta belə suallar da verilir. Əslində elə deyil. Heç bir Novruz ənənəsinin, Novruz adətlərinin bütbərəsiyle heç bir əlaqəsi yoxdur. Yəni, əvvələ birinci onun əlaqəsi olmadığını bizim bayram tonqalının üzərinə atlanmağımız bunu birbaşa əyani nümunəsidir. Çünki əgər Zərdüştlük dövründə məsələn odu o qədər müqəddəs sayırdılar. Hətta kahinlər bu odu gətirəndə və yaxud od ətrafında olanda ağızlarına bir niqab çəkərdilər ki, nəfəsləri belə oda toxunmasın. O qədər müqəddəs idi. Od bir təlim olaraq burada irəli çıxarılır. Dominant olaraq, bir aparıcı bir element olaraq od burada irəli çıxarılır. Təbii ki, əvvələ od təkcə bu yandırılan tonqal deyildi. Bu günəşin yerdəki bir belə deyək, nümunəsi kimi bunun əlamətləri çoxdur. Bax bu Şamda da var bu od. Şamal yandırırlar. Məsələn, bizim bölgəmizdə, Şirvan bölgəsində şamal deyirlər, bəzilərində lopa deyirlər, Qarabağ bölgəsində şar deyirlər. O, bilirsiniz də, neft, əskiyə bulanmış nefti yandırıb havaya atmaq. O, günəşə simvolizədir, yuxarıya atmaq bunu. Təbii ki, onun günəşin yerdəki bunlar elementləridir. Yəni, bütün bu hallarda yandırılan od hər bir şey günəşi simvolizə edir. Ona görə də burada, məsələn, odun olması, təkcə bu tonqal məsələləri, bu bütpərəsliyi və s. məsələlərlə qətiyyən heç bir əlaqəsi yoxdur. Bu, tamamilə bir dünyəvi bayramdır. Bunun əsasları, bunun kökü kosmosdan gəlir. Bilirik ki, yerin günəş ətrafındakı birillik dövriyəsindən sonra, 365 gün tamam olandan sonra, bax bu günlər sayılı günlər qalıb artıq bilirik ki, mart ayının 20-sindən 21-nə keçən gecə saatlarında 1-24 dəqiqə, 24 saniyətdə görürsünüz, saniyəsinə qədər hesablanıb. Artıq Şamaxı Astrofizika Rəsədxanası bu arada məlumatı açıqlayıb və həmən gün yaz bərabərliyi, gecə-gündüz bərabərliyi baş verir. Bu da astronomik bir hadisədir. O 23 dərəcə 27 dəqiqə deyilən bir həmən o yaz bərabərliyi nöqtəsində günəş artıq şimal yarım kürəsinə olur, daxil olur. Əslində qalanda yer günəş ətrafında fırlanır. Sadəcə o yeri biz belə izah edəndə günəşin hərəkəti kimi verir. Əslində yerin hərəkətidir. Yer günəş ətrafında gəlib günəşin o günəş diski götürüləndə astronomiyada belə götürülür. O yaz bərabər iki bərabərlik var bilirik ki, ekvator xəttini keçsən. Payız bərabərliyi, bir də yaz bərabərliyi var. O yaz bərabərliyi nöqtəsinə çatanda yerin hərəkət o deməli o belə deyək də tropik ilin hərəkət istiqaməti o cür hesablanırdı 365 gün. Bax gəlib ora çatanda artıq şimal yarımkürəsi, nəinki Azərbaycanda, nəinki türklərdə, bütün xristian dünyasında da, Avropada yaşayan nə qədər xalqlar var, hamısı yaz fəslinə daxil olur. Yaz fəsli onlar üçün də bir ərməğan olur. Allah Taalanın bir dünyanın bir dialektikan bir qanunu kimi, yəni bu şimal yarımkürəsində baş verən bir hadisədir. Bax görürsüz, bunun heç bir dinlə əlaqəsi yoxdur. Ona görə də mən İndi gəlirəm o Novruz kəlməsinə ki, nə zamandan oldu? Təbii ki, Novruz kəlməsinə qədər görün, nə qədər mərhələlər keçib. Bax, ona görə də Zərdüştlüyə, Şumerə və s. məsələlərə biz ekskursiya elədik bir məsələ olaraq. Və 11-ci əsrdə Türk hökmdarı, Məlik Şah, Səlcuq hökmdarı belə bir hakimiyyət dövründə belə bir məsələ irəli atır. O vaxta qədər bilirik ki, təqvimlər vardı, günəş təqvimi vardı, ay günəş, əvvəl ay təqvimi idi. O çox natamam bir təqvim idi. Ay günü, ay ili 29 gün hesablanırdı ay. Və 29 gün hesablanan o, axı 12 aydan sonra 13-cü ay əmələ gəlirdi. Bütün bunlar hamısı təsərrüfat həyatını, xalq həyatını, cəmiyyəti idarə etmək üçün çox böyük problemlər yaradırdı. O günlərin geriləməsi, təzədən yığılan günləri yığıb ilin sonunda yeni bir 13-cü ay düzəldirdilər. Belə bir şeylər. Amma bu günəş təqvimi nisbətən ay təqviminə nisbətən biraz təkmilləşdi. Qədim Misirlərə aiddir bu günəş təqvimi. Onların yaradıcısı qədim Misirlilərdir. Onlar da bilirik ki, mədəni xalqlardır. Dünyanın ilk bu təbiət kosmik
hadiselerini öğrenen bir halk kimi cemiyete, dünyaya çok büyük medeniyet yenilikler getirmişler. Ve 11. asır demek məhz Məlik Şahın gösterişi esasında böyle bir komisiya yaradılır. O komisiyada Nizam-ül-Mülk öz vəziri, siyasetle məsələrinin müəllifidir bilirik. Orada Novruz hakkında müəyyən təlimler var ve bu işe başlılık edilir. Komisiyanın tərkibində aparıcı Ömer Xəyyam. Ömer Xəyyam həm şairidir, həm astronomiyidir, filosofiyidir, həm də dünya kainat hakkında çok bilgilere, dərin bilgilere malik bir insan idi. Onun Novruznamə əsəri var. Bu, bəli, Novruznamə əsərində kifayet kadar açıklamalar var. Bu Novruz adetleri, bunun daxil olması, balıq bürcündən, qoç bürcündən getməsi və bu 12 bürc, zodiak bürcünün hansı xassələri və s. məsələlərinin bu çox geniş izahı var bunun. Təbii ki, bax, bu dövrdə artıq həm də 4 fəsil müəyyənləşir. Yeniliklərdən biri ondan ibarət idi ki, 11-ci əsrdə qədərki olan dövrdə fəsillər 2 dəfə dəyişilirdi. Yay dövrü, yaz dövrü. Bu Şumer mədəniyyətində elə belə olub, Zərdüştlükdə elə belə olub. İstər Xristianlıq dövrünün elə bilgilən ki, o bir çox abidələrində də bunu göstərir. Yəni 6 ay yay, 6 ay qış belə hesablanır. Amma alimlər oturdular, hesabladılar, astronomlar həmən dövrdə ki, Günəşin bilirik ki, xəyalı oxu var. Günəş həm də öz oxu ətrafında fırlanaraq, bu gecə-gündüz bərabərliyi. Gördülər ki, Günəş öz oxu ətrafında fırlanarkən, Günəşin xəyalı oxu onun orbit müstəvisinə meyillidir. Yəni, o meyilli bucaq altındadır. Perpendikulyar deyil. Bilirik ki, perpendikulyar vəziyyətdə olsaydı, o həmən o öz oxu, yerin öz oxu, əgər onun hərəkət trayektoriyasına perpendikulyar olsaydı, il ərzində, 365 gün ərzində gecə-gündüz bərabərlik şəklində baş verərdi. Amma baxın ki, bu ildə bir dəfə baş verir. Bir də payız dövrü bilirik də, o cənuba doğru günəş istiqamət götürdükdə, bu biz də artıq qışa doğru gedirik, onlarda isə yay dövrü başlayır, yaz dövrü başlayır. Bax, həmən o alimlər gördülər ki, günəşin xəyalı oxu, onun orbit müstəvisinə meyillidir. Ona görə də o meyili əsas götürərək 3 ay bölgələrə ayrıldı. 6 ay deyil, fəsillərin 3 ay üzrə bölgüsü hesablandı. Və bu da dəqiq göstəriciyə əsasən Məlik Şah dedi ki, əgər elə bir təqvim hazırlansın ki, burada ilin qəbulu mart ayının 21-nə düşsün. Yəni yeni ilin başlanğıcı kimi. Çünki əvvəlki də təcrübələr var idi axı. Bunlar hesablayırdılar ki, gəlir bu yaz fəsli martın 21-nə düşür. O dövrdə bilirsiniz, hesablamalar o şəkildə idi. İndi bizim məsələn hesablamalarımız biraz da dəqiqləşib. Niyə görə ki, fevral ayı 4 ildən bir, bilirik 29 gün olur. Bu yığılan 5 saat 48 dəqiqə 46 saniyə 4 il ərzində gətirir nəhayət 29 sayına çıxardır. Bu hesablamalar bu gün daha dəqiqdir. Orada elə olurdu ki, hesablamalar gəlib düşürdü mart ayının 21-nə və bu təcrübə də düşündürürdü onları ki, və belə bir təqvim düzəldək ki, martın 21-nə düşdü. Bax, görün, min illər keçib, 100 illər keçib, yenə də gəldi bu il 21-nə düşdü martın. Çünki niyə? Bu hesablamalarda astronomlar o qədər dəqiqliyə yol vermişdilər ki, əvvələ bu türk zəkasının, türk hökümdarının bir düşüncəsinin məhsulu idi ki, belə bir məsələni qaldırmışdı alimlər qarşısında. Düzdür, indi Ömər Xəyyam fars ədəbiyyatının, fars belə deyək də, o xalqın nümayəndəsidir. Baxmayaraq ki, amma türk mühitində, türk xaqanının, türk hökümdarının tabeliyində idi və o deyilən o göstərişlərə əməl edirdi. Bu şəkildə bu icra olunurdu bunlar hamısı. Hesablamalara görə 4500 il keçsə belə yalnız bir gün fərq əmələ gətirəcək bu cədvəldə, bu təqvimdə. Baxın, 4500 il hələ keçsə, yəni bu hesablamalar belə idi. İndiyə qədər məsələn bilirik ki, o Stari Novqot deyilən Novqot var ya, 13 gün yerə atılmışdı, onu Lenin proletariyatın dahi rəhbəri, bu vaxt ki belə adlanırdı da dahi rəhbər. Onu deməli birbaşa 13 gün onlar qabağa çəkdilər və indi o yeni il qəbul edəndə yanvarın, dekabrın 31-i bir gün qeyd olunur və yanvarın 13-ündə bax, həmən o keçmişdən qalmış o günlər idi ki, onu dəyişmişdilər deyəndə Stari Novqot kimi insanların təsəvvüründə, təfəkkürünü indi də qalıb, yaşanır. Amma baxın, bu təqvimdə 4500 il ərzində bir gün cəmi fərq eləyə bilər. Bu da baxın, bəzən 20-sinə düşür, Novruz bayramı, bəzən 21-inə düşür. Bax, bu şəkildə də davam eləyir bu. Ona görə də bu Novruz sözünün də adlanması yeni gün kimi, fars kəlməsi kimi həmən dövrdə
bu mədəniyyətə gətirilməsi 11-ci əsrdən ibarətdir. O vaxta qədər bu qətiyyən Novruz şəklində olmayıb. Bu təbiət bayramı olub, təbiət hadisəsi olub, yazın gəlməsi, təbiətin oyanması və s. Məsələn biz baxsaq indi hal-hazırda indinin özündə də Orta Asiya xalqları, bir çox türk xalqlarında bunun xalis türkçə adlanan kəlmələri də var. Məsələn Qazaqlar bugün bilirik bizlə çox mədəniyyət əlaqələri çox genişlənib, çox yaxınlaşıblar onlar bizə son dövrlərdə. Məsələn onlar bunu Ulustun yengi günü kimi qəbul edir. Ulustun, yəni uluların. Baxın Zərdüştlükdə əzdad bayramı kimi qeyd etdiyimiz həmin məsələdir. Ulust odur, əzdaddır. Onlar gedib əzdadlarını əllərini öpməsələr, onlarla görüşməsələr övladlar, heç vaxt bayram süfrəsinə əyləşməzlər. Qazaqlarda belədir. Yəni Qazaxıstandan gedir söhbət. Və yaxud 6 aylarda cılqı ayrımı. Cıl ildir da, cılqı illərin ayrımı. Və yaxud cılbaşı, qırğızlarda cılbaşı, ilbaşı kimi bilirik ki, türklər də ilbaşı deyirlər. İndi Ergenekonla bağlayırlar bunu. Ergenekon bəzən erkənci gün, yeni gün belə bu şəkildə də ifadələr, kəlmələr işlənir bizdə. Amma gün kimi, yeni il kimi də. Yeni, bəli, erkən gün, yeni gün. Bax, Ergenekon amma mifdir. Belə götürəndə onu mifoloji bir məsələlər var burada. O türklərin bilirik ki, dünyaya çıxışı 6 aydan olaraq məsələn baş artıb çoxalmaları, böyümələri, genişlənmələri, sonradan dünyaya yayılmaları bu xüsusən yaz fəslinə aid edirlər. Deyirlər ki, bu yaz çünki burada bir məna var da, bunlar bir-birinə mütləq bağlanır. Amma bu Novruz bayramı, bu bizim qeyd etdiyimiz, indi Novruz şəklində qeyd etdiyimiz həm də bayram dünyanın yaranmasının bayramıdır. Bu biz sərşənbələrdə danışacağıq o barədə. Məsələn 4 ünsürün yeri gəlmişkən o sual vermək istəyirəm sizə. Nəyə görə biz məsələn Novruz bayramının əvvəl 5 çərşənbəni yox 4 çərşənbəni ehtişamlı şəkildə qeyd edirik? Bəs bunun səbəbi nədir? Bilirsiniz, burada 4 ünsür dünyanın maddəsi. Bunu məsələn bəzən insanın yaranışı ilə də bağlı məsələn qeyd edənlər var. Təbii ki, nəinki insanın, dünyanın yaranmasının maddə əsasıdır bu 4 ünsür. Su, od, yel, torpaq, indi sıralanma belədir. Amma baxın siz, bu 4 ünsürün biri olmasa, yenə də dünya olmaz, mövcud olmaz. Hamısı bir-birinə bağlıdır bunlar. Bu 4 ünsür bir-birinə o qədər iç-içə, o qədər konsentrasiyadadır. Yəni bunların, əlbəttə dünyanın yaranmasını insanlar qeyd edirlər. Xalqımız xüsusilə Azərbaycan xalqının bayramın üzərində çox böyük haqqı var düşünürəm. Çünki bizim bu bayramla bağlı düşüncələrimiz, mədəniyyətimizin ayrı-ayrı onun tərkibi, onun istər mətbəx mədəniyyəti, istər inanc sistemi, istər onun geyim, davranış, ədəb qaydaları, istər teatral ünsürləri o qədər zəngindir ki burada. Mən düşünürəm ki, başqa türk xalqları bu səviyyədə keçirmir Novruz. Yalnız bu da müəyyən səbəblərlə bağlıdır ki, Azərbaycanın yerləşdiyi coğrafi şəraitdən, Azərbaycan xalqının özünün dünyaya baxışından, kosmosa baxışından və yaxud onun davranış qaydalarından, bu axı əski davranış qaydaları da vardı. Heç bu Novruzda yaranmadı. Bu minillər formalaşıb gələn bir tərbiyə, əxlaq bir sistem idi. Yəni bax bunun 4 ünsürə bağlanmağı məhz bu idi. Düzdür, çərşənbələrin 7 sayı olması haqqında da bilgilərimiz var. Biz bilirik ki, bu 3-ü oğru çərşənbə deyirlər, 4-ü doğru çərşənbə deyirlər buna. Profesor Məhərrəm Qasımlı belə bölgə aparır. O göstərir ki, 3-ü oğrudur, o fevral ayına düşür. 4-ü isə doğru. Əslində bu çərşənbələr ilin axır çərşənbələridir. Yəni biz bəzən il axır çərşənbə deyəndə sonuncunu götürürük. Amma bu 4 çərşənbə özü il axır çərşənbələr gedir. Yəni ilin boz ayında, son ayda, böyük çillədən 40 gün, 20 gün kiçik çillə keçdikdən sonra boz ay gələndə həmin ora daxil 4 çərşənbəni biz boz ayda ilin axır çərşənbələri kimi hesablamalıyıq. Çünki niyə? Bu köhnə ilin sonlanır, yeni ilin gəlməsi ilə bağlı. Gəlməsi, bəli, bəli. Yəni illərin qovuşuğu, illərin məsələn bir-birindən ayrılması, bir-birinə mübarizə. Mifologiyada bu mübarizə idi, bu bir döyüş idi, bir çarpışma idi. Köhnə il getmək istəmir, yeni il ona qarşı çox müqavimət göstərir. Belə bir mifoloji yaddaşda bunu teatrlaşmış ünsürləri bilirik ki, Kosa Kesel oyununda da var. Yəni insan, qədim insan axı dünyanı o şəkildə dərk edirdi. Mifoloji yaddaşda insan bu cür izah eləyə bilmədiyi hadisələri bəzən obraza gətirirdi, obrazlaşdırırdı, onu fetişləşdirirdi, ilahiləşdirirdi onu. Yəni onu mümkün qədər ona təsir göstərmək üçün sözün gücündən, başqa vasitələrlə, məsələn, fallar da elə icra olunub, o cür yaranıb. Yeri gəlmişkən, Atəş müəllim, məsələn, bir çox adət-ənənələr var da Novruz bayramında.
İndi bunların sanki bəziləri tədricən getdikcə sıradan çıxmaq üzrədir. Məsələn, kösal keçən ilə qeyd elədiniz, fal məsələn qeyd elədiniz. Sanki o faldır, yumurta döyüşdürülməsidir, xoruzların sonra döyüşdürülməsi, sanki bunlar get-gedə sıradan çıxır. Doğrudur, məsələn, yumurta döyüşdürülməsidir, xoruzdur. Bunları dini baxımından, məsələn, dini baxımından bunu düzgün hesab eləməyənlər də var. İndi məsələn, biz dini baxımına toxunmayacağıq bugün, sırf bugün. Bu adətlərin hansılarının bugün yaşanıb, hansılarının sıradan çıxmağı ilə bağlı danışırıq bugün. Yəni, məsələn, elə bir adət ənənə var ki, məsələn, keçmişdə onlar qeyd olunub, amma bugün hal-hazırda onlar yoxdur, onlar qeyd olunmur. Elə bir adətlərimiz varmı ki? Aydındır. Birisi, doğrusu elə bir hadisədir ki, ümumiyyətlə, bu belə götürsək, bu böyük bir kompleks, mən mərasim ona görə deyirəm ki, görün nə qədər bu geniş tərkibə malikdir. Burada əsas aparıcı elementlər var. Bir də ki, törəmə subyektlər var burada, törəmə elementlər var. Məsələn, aparıcı element nədir? Aparıcı element Novruzda əsas günəşdir. Qeyd etdiyimiz kimi, günəşin istiliyinin artması, bahar fəslinin gəlməsi, bayaq izah elədiyi o kosmos hadisələr. Və eyni zamanda torpağın oyanması, baxın, torpağı təmsil edən səmənidir. Yazın gəlişi eyni zamanda əkinçi xalqın bayramıdır. Əkinçi xalq taxıl dövrünün, əkilməsi dövrünün. Çünki ağır qış dövründən çıxıb insanlar yoxsullaşırdı, tükənirdi hər bir şey. İndi məsələn, bu indiki kimi deyil ki, dünyaya məsələn qışda da hər şey gətiririk. Bəzən qışda yay təsəvvürü yaradır, o meyvələr bizə gətirilən meyvələr. Amma o vaxt elə deyildi. İnsanlar çox ağır qış şəraitində yaşayırdılar. Şəhərlə, qəsəbələrlə, yaşayış məntəqələrlə, kəndlərlə əlaqəsi kəsilərdi. Onlar 3 ay azuqələrini hesablayırdılar məsələn həmin dövrə ki, qışa salamat çıxa. Nəyin gözləri, heyvanları, ev quşları və s. digər təsərrüfatı bütövlükdə salamat çıxması üçün onu hissə-hissə o bölgələrdə bax ona görə aparılır. Bu böyük çillə, kiçik çillə, bozay, hamısı ki, rahat gəlib o bölgələri keçib yaza çıxa bilsinlər. Və ikinci xalq bu yazın gəlişini bayram edir. Bu da aparıcı element ikinci olaraq buğda niyə görədir? Bütün bax, pişirilən nemətlər var. Biz baxın, görün, nələr var bizim Novruz xonçasında? Hamısı buğdadan hazırlanır. Buğda un məmulatları və s. Biri 90%-i, bəlkə də artığı elə o məhsullardır. Digərləri quru meyvələrdir, o da qış üçün toplanmış azıqələr idi və s. məsələlərdir. Bunlar hamısı onu göstərir ki, bu adət ümumiyyətlə o qədər xalqın yaddaşında, şuurunda möhkəm oturuşub. Hətta o Sovet dövrünün ən kəsəkəs, ən qadağan dövrlərində belə insanlar gizlin də olsa, oğlun da olsa evlərinin küncündə öz səmənlərini də qoyurdular, bayramlarını da keçirirdilər. Düzdür, kütləvi bayram şəklində keçirilmirdi bu dövlət rəsmiləri. Bunu imperiya bilir ki, daha amansız idi həmən dövrdə. Ruhu şad olsun, İşxali Qurbanov məhz bu hadisələrin elə qurbanı oldu. Bu Novruz ənənəsini yaşatmaq üçün atdığı cəhdlərə görə onu aradan götürdülər. Bunlar hamısı bəllidir bizə də, sizə də. Ona görə də bu adətlər əslində qalanda unudulmayıb, unutdurulub bizə bu adətlər. Amma xalq yaşadıb, xalq illərlə, bax indi baxın, hər il təkrarlanır. Mən dəfələrlə bunu deyirəm verilişlərdə və sizə də çox məmnuniyyətlə bu fikrə qayıdıram. Bir bayram ki, 365 gün keçdikdən sonra yenidən baş verir. Bir bayramdakı bütün əski mədəniyyət yenidən canlanır. Min il toplanmış təcrübə, ənənə, adət, mətbəx, inanc sistemi, bütün davranış qaydaları, hamısı ortalığa gəlirsə, o necə unudula bilər? Siz baxın, Novruzda nələr yoxdur. Hər bir şey, arxaik bütün mədəniyyətimiz, hamısı canlanır. Hə, o başqa məsələ ki, ayrı-ayrı detallar var, unudulub. Məsələn, bizdə çillə mərasimi var idi, qış dövrünə daxil olmağımız. Bilirik ki, o barədə mən son dövrlərdə çox danışıram mətbuata. Hətta o yazım da var, o barədə beynəlxalq konfransda da o barədə çıxış eləmişəm. Bu çillə mərasimi dekabr ayında qış girən dövrə təsadüf eləyir. Bu dekabrın 21-nə, 22-sinə keçən qış girəndə, böyük çilləyə, biz girəndə çilləyə daxil olur. Yəni qış dövrü, belə deyək də, o əski düşüncədə biz çillə ağırlığa, zorluğa, çətinliyə, bunun həm bir həqiqi mənası var. Doğrudan da qış yoxsulluqdur, qış xəstəlikdir, qış, belə deyək də, bozdur, rəngi də bozdur, məhsul qıtlığıdır və s. Bunlara aydındır. Eyni zamanda insanlar bunu həm də obrazlaşdırıblar. Yəni, o çilləyə girmək insan üçün bir ağrı, bir acı, bir fəsad və düşünürdü ki, çillədən nə vaxt çıxacaq? Həmişə biz gəlirik il-axır sərşənbədə çillədən çıxırıq, düzdür? Bu, boz aydan sonra, axırıncı, sonuncu sərşənbədə. Amma nə zaman çilləyə girməyimizi heç vaxt biz düşünmürdük. Yəni, biz axırıncı 4 həftəni götürürdük ki, bəli, boz ayda biz
Amma bizim Novruza hazırlığımız məhz dekabr ayının 21-dən başlayır. O çilliyə girən andan Naxçıvanda bir adət var. Ona çillə qarpızı da deyirlər. Qarpız kəsilər. Əslində çox bölgələrdə əvvəl qeyd olunur. Son illər dirsəlib, bəli, Lənkəranda dirsəlib, Tovuzda dirsəlib. Mən Tovuzun bu yaxınlarda baxdım bir sujetə baxdım, dövlət televiziyalarının birində. Yuxarı Öyüksüzlü kəndi deyilən bir kənd. Orada da çillə mərasimini artıq keçirirlər. Yəni nədir? Bu yavaş-yavaş tədricən bərpa olunur. Tam unutdura bilməzdilər, çünki xalqın yaddaşında, şuurunda bu var idi. Bilirsiniz, burada maraqlı cəhət nədir? Maraqlı cəhət odur ki, bu sistem olaraq bu ilim adamları, tədqiqatçılarımız da bunu yəni diqqətə almayıblar çox. Amma bu əgər çıxırıqsa sillərdən, silliyə nə vaxtsa girmişik də, bunun əgər çıxışı varsa girişi hökmən olmalıydı. Və bunların arasındakı ayrı-ayrı mərhələləri biz öyrənirdik. Böyük sillərini, kiçik sillərini, boz ayı, hətta fevral ayında bir Xıdır İlyas bayramı var. Bir, o da Naxçıvanda qeyd olunur, çox gözəl bir şəkildə hər il fevral ayının kiçik sillə girənlər 10 gün sonra qeyd olunur o. Xıdır nəbi deyirlər, qorğa qovurlar, qovut hazırlanar və s. Yeddi ləvin deyirlər, yeddi ləvin, 700 meyvənin qurusundan ora qoyarlar süfrəyə və yaxud dənli bitkilər və s. Bunların hamısı var idi, amma bunların arasındakı əlaqə görülmürdü. Bunların çox adama çox uzaq gəlirdi ki, dekabr ayında necə doğruca hazırlaşmaq olar. Bu çox uzun bir, uzaq bir məsafədir, amma birbaşa əlaqəsi var. Birbaşa, məsələn, mən özüm müşahidə eləmişəm, mən Aran bölgəsində yaşayıram, Göyçayda. Orada doğulmuşam, böyümüşam, təbii ki. Bizdə, məsələn, torpağın yumşaldılması, ağızların budanması, dekabrın axırından başlanır. Yəni, bütün bunların hamısı sistem halında öyrənilməlidir. Biz qış fəslini təkcə bozayla götürüb Novruza hazırlıq mərhələsi kimi biz bunu eləyə bilmərik. Biz tövlükdə 3 ayı. Çünki bu həm mifoloji şuurda da belə idi. Mifolojiyada bu qapalı bir sistemdir. Bu sistemə daxil olanda, bu sistemin 3 ay ərzində, bu qapalı sistemdə baş verən bölgülər, hadisələr, bütün bunlar hamısı nəhayət bizi Novruza yeni günə yeni ilə gətirirdi. Ona görə də bunları bir-birinə ayırmaq qeyri-mümkündür. Qaldı ki, o adətlərin və bir çoxlarının, mən məsələn bir bölgədə bir adət var, baxıb görürsən ki, o bizim bölgədə o adət yoxdur, icra olunur və yaxud zəifdir. Bax, onda belə bir məsələ çıxır ortalığa. Biz bölgələri yaxşı-yaxşı öyrənməliyik. Əgər bu bölgədə, hansı bölgədə sizə unudulmuş bir adət varsa, mütləq digər bölgədən çıxmalıdır. Bax, bunun ardıcıllığı, sistemi budur. Ona görə də biz o mövcud, hansısa baş verən bölgədə o hadisəni biz müşahidə edəndə bu bölgədə tətbiq eləyə bilirik. Çünki eyni xalqı, türkük. Oğuzlarıq, bizim düşüncəmizdə, şuurumuzda bu var. Sadəcə, müəyyən unutqanlıq və s. qeyd etdiyim o baskılar və s. məsələlər. O ki, qaldı yumurta məsələsi, siz deyirsiniz, yumurta burada çox vacib bir elementdir. Çünki Zərdüştlük dövründə də yumurtanın əsasında dünyanın 7 sayda olması ilə əsaslandırılırdı. Yumurtanın qabığı, içindəki su, suyun üzərindəki torpaq, o sarısı və yaxud üzərində bir bitki, ölümlü insan, qaya martan, belə bir şey deyilir. Və yaxud orada buğa bildiyimiz kimi Bayram-ı Novruzun atributlarından, o içəri şəhərdə Qoşaqala qapısında buğanın rəmzi də var. Bu da kosmosdan gələn bir məsələlərdir. Buğa artım bolluğa işarədir, əslində qalanda. Və eyni zamanda ölümlü insan, buğa altıncı olur və od. Gözə görünən və eyni zamanda gözə görünməyən, amma təbiətdə kosmosda mövcud olan enerji mənbəyi, işıq. Bu eyni zamanda bu həm də od kimi götürülürdü. Bax, bütün bu görürsünüz, 7 sayı Zərdüşt təlimində bu bayramda 7 sayının indi bugün də sakral rəqəm kimi davam etməsinə bir əsası qoyulub o dövrdə və 7 bayramları da ona görə 7 götürmüşdülər. Çünki dünyanın yaranması, axı o yumurta elips idi, bilirik də elips vardı. Kürə şəklində deyir. İndi sonraki dövrdə, təbii ki, Zərdüştlük dövründə yox, sonraki dövrdə alimlər hesabladılar, o qeyd etdiyim 11-ci əsrdə. Bu, deməli, yerin hərəkəti belədir. Bir ekvatorun xətti keçilir 186 günə, ikinci yarıdan keçir 179 gün. Bunların cəmi edir 365. O, onun elips olmasını göstərir. Amma tam kürə şəklində olsaydı, bu bərabər bölünməli idi. Görürsünüz, orada da fərq var. Yəni, bunlar hamısı hesablandı, dünyaya ən bənzəri artım. Yumurta eyni zamanda törənişdir, yumurta eyni zamanda episentrdir, törənişin mənbəyidir. Ona görə də vacib elementdir. O döyüşdürülmədə, yumurtanın döyüşdürülməsi bugün də var. Əvvəl də olub, bizim uşaqlı dövrümüzdə də olub. Uşaqların ən sosial ərəncələrindən biri olub. Sanki yavaş-yavaş aradan çıxmaq formasındadır. Yəni, əvvəlki qədər hamı bir-birinin yumurta döyüşdürmür.
Mən baxdığımda belə görürəm. Mən məsələn uşaqlıq xatirələrindən sizə deyim. Biz bazar vardı bizim rayonda, Göyçə. Elə mən o sualı verəcəydim ki sizə. Yəni Novruz bayramı sizin uşaqlıq xatirənizdə necə qalıb? Yəni siz özünüz hansı adət-ənənələri yerinə yetirmisiniz? Baxın, o bazara yığılardı uşaqlar. Biraz yaşlılar, bizdən yaşlılar var idi. Biz məsələn orta məktəbdə oxuyardıq. 5-6-cı sinifdə təxminən yadımda, amma böyüklər vardı. 10-cu sinifdə oxuyan, məsələn o dövrdə orta məktəb onun liyi idi və yaxud məktəbi qutaranlar. Onlar qətər deyirdilər. Yumurtanı qoyardılar, məsələn 20 ya 10 götürərdilər hərəsi. 20-20. Qətər deyirdilər. Onlar ardıcıl olaraq döyüşdürürdülər onu. Və sona kim qalib gəldisə, axırıncı o 20 yumurtanı da götürürdü. Bəli, o sonuncu. Və yaxud iki nəfər də fərdi qaydada döyüşə bilərdi. Məsələn, hansı qalib gəldisə, o birisinin yumurtasını alardı. İndi belə bir şey var. Bu axı mübarizədir. Bu bilirik ki, qışla yazın döyüşüdür. Novruzun elə bir elementi yoxdur ki, o mübarizə orada öz əksini tapmasın. Hər bir məsələdə mübarizə gedir. Baxın, yumurta döyüşməsindədir. At yarışları var, bilirik ki, çövkən oyunu, zorxanalar var, pəhləvanların güləşi var. Orada da mübarizə gedir. Təbiətdə gedən mübarizə cəmiyyətə tətbiq olunur. Bunun maraqlı tərəfi budur. Və eyni zamanda Kösa Kesəl oyununda Kösanın məsəkə çıxartması, ölüb dirilməsi, ölməsi qışdır, dirilməsi yazı təmsil etməz. İki canlı olması deyir, Kösam iki canlıdır. Bax, o həm qışı, həm yazı təmsil edir. Çox maraqlı bir obrazdır və düşünürəm ki, bu arxaik bir teatral bir ünsürlər var burada. Məsələn, biz dünyanın ən mədəni xalqları, qədim Roma, Yunan mədəniyyətini bilir ki, dünyanın antik dövr teatrı və s. Amma bir baxın, görün bizim nə qədər ondan da qədim arxaik mədəniyyətimiz var. Məsələn, bəzən Kösəyə, Kesələ qarşı etiraz edənlər var ki, bunları tutalım ki, belə cır-cındır paltarda, nə bilim, belə çıxardırlar, cəmiyyətə göstərirlər, ayıbdır, gəlir pay yığır, aparır. Bunların hamısının mənası var. İnsanlar qədim dövrdə, mifoloji düşüncədə bunlar hamısı mənalandırılmış məsələlərdir. Bu elə bir şey deyildi ki, bu boş yerdən yaranmamışdı ki. Bu teatr mədəniyyətidir, bizim arxaik teatrdır. Orada gedən mübarizə səhnələşdirilir. Teatr olan xalqlar dünyanın mədəni xalqları sayılır. Və ona görə də onun paltarının cır-cındır olması qışdır da. Qışda kasıbçılıq olar. Kösə olması, yəni qışdır. Qışda çöllük görürsünüz, heç nə yoxdur. Nə ot var, nə ağac var. Kösə ona işə, təbiətin kasad olması məsələsidir. Bütün bunlar hamısı o obrazda o qədər gözəl şəkildə xalq tərəfindən işlənib ki. İstər Kösanın geyimi, əyində geydiyi ləbbadə, ax köynək deyirlər. Qarına bir döşək bağlayır, iki canlı olmasıdır, qış yayı təmsil edir. Həm də qarınqulu olması. Baxın, həm də qarınqulu. Çünki belinə bağlayır, qurşaq bağlayır, ora bir çömçə keçirir. O qurşaqdan zınqırolar asır. Zınqırolar da məsəkə çıxartmaq üçün də cəmat. O çömçə onun qarınqulu olmasına işarədir. Bilirsiniz, bu groteskdir. Grotesk teatrda, bizim müasir teatrda belə bir anlayışdır. Obrazlılığın tipi. Biri var tipikləşdirilmiş obraz. Məsələn, Hacı Qara xəsisliyin tipikləşdirilmiş obrazıdır. Bilir ki, xəsisdir. Nə cür olsa da bütün hərəkətlərində gəlir sıxır, nəhayət onun xəsis olması anlamına. Amma burada obrazlılığın tipi var. Görün, nə qədər obraz yaradır tipik. Yəni, bir kösa həm qarınqululuğun, həm qışın, yazın təmsil etməsi, iki canlı olması, əsas ölüb dirilməsi, geyimi, bədən davranışı, bütün bunlar hamısı obrazlılığın tipi, buna grotesk deyirlər, yəni teatral bir şeydir bu, termindir. Yəni obrazlılığın tipi, çoxlu deməli, xüsusiyyətləri, çoxlu səciyyəni, tipikləşdirilmiş məqamları öz üzərində daşımasıdır. Gözəl bir teatrdır bu, böyük bir mədəniyyətdir bu. Yəni onun bütün geyimi, bütün davranışı, başına qoyduğu təşkilah, səmayə bir başa yüksəlib, göyə işarədir, ulduzlara işarədir. Bütün bunlar hamısı çox maraqlı bir məsələdir və çox təəssüf edirəm ki, bunlar təbliğ olunmur bəzən geniş şəkildə marifləndirmə işi aparmaq və indiki nəslər zamanlara bunu təbliğ etmək lazımdır. Bilirsiniz ki, müasir texnologiyalar bizim əlimizdə çox böyük imkanlar verir, fürsətlər verir. Oxumursa əgər kitabdan, ədəbiyyatdan, çünki oxuyan azdır, mütaliə edən azdır bilirik. Qoy telefonuna proqram şəkildə yüklənsin, qoy kompüterlə yüklənsin, amma bu mədəniyyətin ayrı-ayrı qatları təbliğ olunsun. Ki gənclər, çünki o gənclər, cavanlar bizim gələcəyimizdir. Biz bu ənənəni yaşatmışıq, onlar da davam etdirməlidirlər. Bəli, bəli. Atış mənim,
Siz alimlerin məsələn, tətbiq etmək istədiyi elə bir adət-ənənə var ki, məsələn, özünüzdə fikirləşirsiniz ki, məsələn, bu adət-ənənə də Novruz bayramında qeyd olunsaydı daha yaxşı olardı. Yəni, elə bir adət-ənənə var mı ki? Bilirsiniz, xalq o qədər mükəmməl düşünüb və yaradıb ki, inanın ki, mən çox fikirləşmişəm, amma bir bilim adamı olaraq mən qeyd etdiyim məsələləri üzərində düşündüm, nəhayət o əlaqəni tapdım. O, bu məsələ bəndənizə aiddir, yəni təvassüyalıqdan uzaq. Bu əlaqəni indiyə qədər folklor şunaslıqla, yəni bizim alimlərimiz görməmişlər. Ayrı-ayrı mərhələlərin arasındakı əlaqələri görürdülər, amma o Novruza giriş və çıxış məsələlərində, silliyə girmək və çıxmaq məsələlərinin bir-birinə əlaqəsi olduğu indiyə qədər folklor şunaslığımızda deyilməmişdir. İlk dəfə bu məsələlərin üzərində işlədim bir elmi məqalə şəklində və qeyd etdiyim bu beynəlxalq konfransda Türkiyə ilə bir yerdə keçirildi bu konferans. Orada məruz elədim və maraqla da qarşılandı. Təbii ki, bu uzun axtarışların bir səmərəsi idi. Bu birdən-birə məndə də qənaətlər yaranmamışdı və həmişə düşünürdüm ki, bu necə ola bilər? Bu lap dekabr ayı olsun, qış olsun, amma bu mütləq əlaqə var axı burada. Bu mifolojiyaya biz baxsaq, o qeyd etdiyim ki, o sistem olaraq bunu öyrəniləndə mütləq bu əlaqə görünür və mütləq bu bərpa olunur. Bax, bu məsələlər, yəni belə bir düşünürəm ki, bugünkü folklorşünaslığa balaca da olsa, kiçik də olsa bir yenilik kimi gətirdiyim bir məsələdir. Digər məsələlər, məsələn, düşünürəm ki, bax, Novruzun bax, bugünkü atributları var. Məsələn, bugünkü istənilən, istər teatr məsələsində, istər inanc sistemimizdə fallar olsun, icra olunan o rituallar, hər bir şey, ayrı-ayrı sahələri, elə elm sahələri var ki, onlar arxaik qatdan araşdırırlar. Məsələn, bir sözü, qədim bir sözü öyrənmək üçün böyük-böyük mərhələləri fikirləşirik, düşünürük, qədim dövrdə bu necə olub, hardan gəlib, bu sözün arxaik mənası nədir? Amma Novruzda tədqiqatlar tamam başqa cür aparılmalıdır. Novruzda tədqiqatlar bugündən keçmişə getməlidir. Çünki keçmişdə nə varsa bugün hamısı canlanır. Bax, o torba atdı, indi papaq atdı deyirlər ha. Bax, onun da məsələləri izah etsək, yaxşı olar bizim tamaşaçılar üçün. Məsələn, onu bir pay yığmaq kimi, adi bir məişət bir hadisəsi kimi bəzən deyirlər. Amma çox maraqlı bir ritual məsələsi var orada. Bu gələn adam dünyasını dəyişmiş adamı imitasiya edir. Çünki onun üzü bağlıdır axı. İndiki uşaqlar bilmir. Üzü asıq gətirirlər, o gün bizim qapıya torba atdılar. Elə üzü asıq gətirib atdılar. Uşaq onun başa düşmür mənasını. Amma o ruhu imitasiya edir. O gələn, qədimdə bu belə icra olunub. Üzü örtülü gəlməli idi. O ölən adamın sanki payını qurbanla aparırdı. Burada iki məsələ. Üzü örtülü gəlməsi ev sahibi gələn papaq atan şəxsi görməməli idi. Görməməli idi əslində. O görməmək, görünməmək ruhun imitasiyasıdır. O görünməməli idi. Bu bir. İkinci bir məsələ. Burada həm də təbiətin qurbanı var idi. Və həm ruhun, insan axı özünü də, təbiəti də ruhun bir animizm baxışları var idi də burada qədim əzdad dövrdə insanlar belə düşünürlər ki, təbiət də canlıdır insan kimi və insanlar dünyasını dəyişdikdən sonra ölmürlər, əbədi yaşayırlar, onların ruhları gəlir. O bayramda yandırılan od vardı ha. Bax, o mən rəhmətli ruhu şad olsun, Məhəmməd Hüseyn alim, professor Məhəmməd Hüseyn Təhmasib göstərir ki, öz tədqiqatlarında o yandırılan məşəllər və ondan ötürü idi ki, qədim düşüncəyə görə insanlar o dünyasını dəyişmiş insanlar öz evlərinə gələ bilib, yolu görə bilsinlər. O işığın altında o ruhlar öz evlərinə bayram günü gəlməsi üçün yandırılıb. Əski təsəvvürdə belə idi. Məsələn, Qərbi Azərbaycanda indi bəzi bizim mənim həmkarlarım var, orada doğulub yaşayıblar. Bəziləri deyir ki, məsələn, biz qəbr üstü yerinə şənlik yeri deyirdik. Orada gəlib şənlik yeri deyib, orada o tonqal yandırardıq. Təsəvvürün, qəbr üstü yerində şənlik. Yəni bu nəyə mənadır? Ruhların bayramı. Ruhların yada salınması, əzdadların yada salınması. Bütün bunlar hamısı çox, o qədər mükəmməl, o qədər xalqın düşüncəsində dərin bir hiss salmış bir mədəni hadisədir ki, ona görə də mən bir yazımda da qeyd etmişdim ki, nə olur? Təkcə dirilərin yox, həm də ölülərin bayramıdır. Çünki ölülər yada salınır. Çünki biz bayram günündə də ölüləri gedib ziyarət edirik. Onları ziyarət etməmiş, biz süfrəyə əyləşmirik. Bax, təsəvvür edin, görün nə qədər biz onları əziz tuturuq, nə qədər. Evdə qazan asanda qadınlarımız, analarımız, nənələrimiz onların ruhlarını çağırır adlarına. Qazan asanda, duz atanda və s. Bütün bunlar hamısı. Yəni, o qədər mükəmməldir ki, sadəcə bir bilim adamı olaraq biz onlara bugün müəyyən qeyd etdiyim ki, bu bölgədə olmayan adəti axtarıb başqa bölgədə tapa bilirik. Ona görə də itməyib. Var. Sadəcə axtarış lazımdır, öyrənmək lazımdır, araşdırmaq lazımdır. Bunlar lazım deyil. Bəli. Atəş müəllim, gəldiyiniz üçün, ətraflı məlumat verdiyiniz üçün sizə təşəkkür edirəm. Zaman ayırdınız.
geldiniz verilişimizə. Bir daha təşəkkür edirəm, minnətdaram sizə. Çox sağ olun, mən də sizi təbrik edirəm və son olaraq belə bir istəyərdim ki, biz həm sizin televiziyanın adına uyğun, həm Novruzla əlaqəsi olduğuna görə bu məsələni xatırladardım. Bir Novruz bizdə belə bir xalq arasında bir həm də deyim şəklində fəsillərin bölgüsünə görə götürülür və belə izah olunur. 4 fəsil səciyyələndirilir. Axı dünyamız 4 fəsildir. Bu 4 fəsildə çox maraqlı bir xalq bu deyim şəklində onlara müəyyən rəng verib, səciyyələndirib onları. Deyir, üçü bizə yağıdır, üçü cənnət bağıdır. Üçü yığıb gətirər, üçü vurub dağıdar. O yağı qışdır. Üçü bizə yağıdır. Üçü cənnət bağıdır, yazdır. Üçü yığıb gətirər, yaydır. Üçü vurub dağıdar, payızda da vurub dağıdar. İndi görün nədir? Bu Muğan dedi, sizin televiziyanın adı Muğandır. Səməd Vurğun Muğan poeması da çox maraqlı bir bu üç məsələsində sayına bir işarə var. Bilirsiniz de Muğan poeması o Sovet dövrü ən məşhur orada Sarvan idi, əsərin qəhrəmanı, Maniye idi və s. belə. Quruculuq işləri, Mingəçevir və onun ətrafında olan su anbarının tikilməsi, böyük işlər, böyük yüksəliş dövrü idi o həmən dövrdə. Səməd Vurğun Muğanı səciyyələndirəndə bax deyir ki, Muğan Muğan olsa biri üç şeylər, Muğan tufan olsa üçü heç şeylər. Təsəvvür edin. Yəni deyir Muğan əgər sən baxsan, yaratsan sənin biri bu üç şeylər. Üç məsələsidir. Görürsən bu üç o üçə bir oxşar bir uyğundur. Amma Muğan tufan olsa üçü heç şeylər. Ya vurub yəni dağdar o mənası ya və s. məsələlər bu bir balaca o dediyin məsələlərə bir obrazlı yanaşdım. Televiziyasının adının Muğan olması, Səməd Vurğun poemasından istinad eləməyim və s. məsələlər də ondan bağlıdır və uğurlar arzulayıram. Sizə də televiziyanıza da bayramınız mübarək olsun. Çox sağ olun. Sizinlə həm biz də sizə uğurlar diləyirik. Əziz və dəyərli tamaşaçılar, bu gün Novruz bayramında olan adət-ənənələrdən danışdıq. Gəlin bu adət-ənənələri unutmayaq, unutdurmayaq. Çünki bu adət-ənənələr həm də bizim tariximizdir. Gəlin tariximizi qoruyaq. Sağ olun, salamat qalın.